vəli su ilə təmin olunması, torpağın suvarılması, suyun düzgün bölünməsi ilə bağlı nəzərdə tutulan və artıq icrasına başlanan işlər də davam etdirilir. Dövlət başçısına ünvanlanan məktuplara operativ reaksiya verilməsi vətandaş inamını daha da möhkəmləndirir. Fırlan Zərdabrayının Dəliquşçu kəndindəki pambıq sahələrində lentallıb. Yaşaş məntəqəsinin sakinləri bu il 67 hektarda ağ qızıl yetişdirmək üçün imkanlarını səfərbər ediblər. Fermerlər yüksək məhsullarlıq üçün tələb olunan aqrotexniki qaydaları əməl etsələr də, bir müddət əvvəl suvarma suyu ilə bağlı ciddi çətinliklə üzləşiblər. Problemin aradan qaldırılması, sahələrin su təminatının yaxşılaşdırılması üçün Prezident İlham Əliyevə müraciət etdikdən sonra ölkə rəhbərinin tapşırığına əsasən mənbəni Kür çayından götürə və Qalıqçu kəndinin pambıq sahələrini qidalandıran 4.6 kilometrlik Məlik Umudlu Saxoz torpaq su kanalında təmizləmə və bərpa işləri aparılıb. 1-ci vegetasiya suvarması uğurla başa çatdı ki, bu da yüksək məhsuldarlığın əldə olunacağına böyük inam yaradır. Hazırda 2-ci vegetasiya suvarmasını davam etdirən Zərdavlı pambıqcılar hər hektardan 30 sentimetrdən çox məhsul götürəcəklərinə inanır. Zərdav rayonu Dərqutçu kəndində yaşayıram. 4 hektar pambıq əkimişəm. Birinci su formada bir az çətinliyimiz oldu. Ölkə prezidentimizə müraciətlərimizi elədik. Yer kanallarımızda bir az çətinliklər vardı. Onlar da qazıldı, aradan götürdü. Məni kimi çox adamların bir az suunda çətinlik var idi. Allaha şükür o çətinlik də aradan qaldırılıb. İkinci su formamız da şükür Allah olunur. 4-5 ildir ki pambıq əkirəm. Bu illərim ölkəmizdə su qıtlığı ilə əlaqədar olaraq bizdə də su qıtlığı yarandı. Ona görə də ölkə başçısına biz fərmidir müraciət edədik. Tez bir zamanda bizim müraciətimizin nəzər alıb ona reaksiya verdi və həmin o qıtlıq aradan götürüldü. Hal-hazırda sulanmışam birinci sulu gördüyünüz kimi ucuqruma işləri gedir. Məhsuldarlığı da çox qəşəng, çox yüksək səviyyədə. Su qıtlığını aradan qaldırmaq üçün kanallar hamısı noldan təmizləndi. Bütün su su bəralarının hamısı təmizləndi və suyun arxadan o itiyə getməmə şərti ilə böyük nəzarət qubbəsi yarandı. Rayonun digər kəndlərində də əkin sahələrinin suvarılması üçün kanalla lil və susevər bitkilərdən təmizlənir, növbəli və gecə suvarması təşkil edilir, alternativ mənbələrdən istifadə olunur. Eyni çətinliklə Biləsuvar rayonunun Ağalı kəndin fermerləri də qarşılaşmışdı. Min bir zəhmət hesabına bəcərilən əkin sahələrinin susuzluqdan məhv olma təhlükəsi yaranmışdı. Artıq onların da problemi həll olunur. 18 hektar torpaq əkmişdim. 18 hektarı yaz əkin idi. 11 hektarı paydəkən idi. Paydəkənə sonra bilmədim. Yadəkənin bir dəfə tvardım. İkinci dəfə kreditə müraciət edəyəndən sonra yerli qurumlara məlumat verildi, əmr verildi. Mənə 4 hektarımın suvarılmasına kömək ediləcəyi olundu. Biləsuvar suvarma sistemləri idarəsinə mövcud çətinliklərin magistral kanallarda suyun səviyyəsinin ötən illə müqayisədə aşağı düşməsi ilə əlaqələndirirlər. Bu vasandaçların çatıntılarının yaranması Cənub Azəri kanalında suyun az olmasından asıldı. Amma ona baxmayaraq növbəli şəkildə bizlərəm başda razı olacayıq və kömək edəcəyik. Yerəmişə gələcəyik. Heç problem də olmayacaq. Su problemi yaşanan Neftçalada da dövlət başçılığına təhsilindən sonra görülən tədbirlər sürətləndirilib. Rayonuna çəkilməkdə olan su boru xətti istifadəyə verilən elə yaşayış məntəqələrinin su təchizatının təminatı üçün qəsəbə və kəndlərdə xüsusi su çənləri quraşdırılıb. Hər gün maşınlar, yəni bunu öz gözünüzlə də şahid ola bilərsiz. E, Əhali ilə yəni ünsiyyətdə olub eşidə də bilərsiz. Hər gün içməli su ilə bağlı təminat yüksək səviyyədə həyata keçirilir. Nəchərlə şəhərinin dayanıqlı su təchizatı üçün Salyandən magistral su xətti çəkilməkdədir. İşlərin noyabrda yekunlaşdırılması gözlənilir. Yeri gəlmişkən Sosial Tədqiqatlar Mərkəzi Prezidentin tapşırığını icrasına ictimai münasibəti örmək məqsədilə sorğu keçirir. Nəchərlə rayonunda su təminatına dair sorğunun nəticələrinin əksini tapdığı hesabatda bildirildi ki, dövlət başçısı təkçi bu ilin əvvəlindən ölkədə su təminatının yaxşılaşdırılması istiqamətində 30-dan artıq sərəncam imzalayıb. Telefon vasitəsilə keçirilən sorğu Ağçıların 91.7% son aylar ərzində içməli su ilə təminatda. Bunlardan 45% həmçinin suvarma suyu ilə təminatda çətinlik çəkdiklərini qeyd ediblər. Sorğu iştirakçılarının 83.5% hazır içməli suyu aidiyyəti qurumlar tərəfindən təşkil olunan xüsusi texnikalar vasitəsilə əldə etdiklərini, 10% quyu suyundan faydalandığını deyir. 78% isə hazırki su təminatını onları qane etdiyini, 22% isə qane etmədiyini bildirir. Sürğü iştirakçılarının təqribən yarısının rəyinə görə dövlət başçısının sözü gedən müşavirədəki çıxışından sonra aidiyyəti qurumlar problemin həllinə diqqətlə yanaşmağa başlayıb. Südaibə Cəhangirli, Samir Quliyev, Şahmurad Məmmədov xəbərlər. Fermelər